Regionda ədalətin bərpasını heç cür əzm edə bilməyən Tehran rejimi bunu gah Azərbaycan sərhəddində hərbi təlimlər keçirərək Bakıya əzələ nümayiş etdirməklə, gah da öz ərazisində yaşayan 40 milyondan çox azərbaycanlıya qarşı diskriminasiya siyasəti yürütməklə biruzə verir. Molla rejiminin ölkəmizə qarşı kin küdurətinin tarixi isə daha qədimlərə gedib çıxır. Hələ 1918-ci ildə ölkələr Azərbaycan Xalq Cumhuriyyətinin müstəqilliyi tanıyarken İran buna qəti etiraz etmişdi. Səbəb kimi isə Azərbaycan ərazisinin güya İranın tərkib hissəsi olduğunu göstərmişdi. Belə cəfəng fikirlərə sahib ölkə Sovet İttifaqının süqutundan sonra dövlət müstəqilliyimizi formal olaraq tanısa da onun möhkəmlənməsinə hər zaman əngəl törədib. Bunu 1992-ci ildən bəri erməni işğalı dönəmində aydın gördük. Erməni təcavüzünə cavab tədbiri kimi Türkiyə bu ölkə ilə sərhədlər bağlasa da İran münasibətlərini daha da möhkəmləndirdi. Bu azmış kimi 30 illik işğal dönəmində yurdumuzun dağıdılmasında, qarət edilməsində birbaşa iştirak etdi. Qarabağ ərazisindən narkotrafik kimi istifadə edən Tehran rejimi vətən müharibəsi zamanı da Ermənistana və Qarabağdakı separatçılara silah sursat yardımı etdi. Əlbəttə ki, İranın bu addımlarını Azərbaycan ictimaiyyəti bilir, amma buna rəğmən təmkin nümayiş etdirirdi. Səbəbi isə Cənubi Azərbaycanda yaşayan 40 milyondan çox soydaşımızdır. Rejimin onları təzyiqə məruz qoymaması üçün rəsmi Bakı İran hakimiyyətinin ziddiyyətli addımlarına hər zaman dözümlə cavab verib. İran-Azərbaycan münasibətlərinin kəskin olmasının səbəbi Azərbaycan deyil. Biz həmişə ənənəvi şəkildə yanaşırıq İran-Azərbaycan münasibətlərinə. Bu kontekstdə İranın əməllərinə diqqət çəkən Azərbaycan prezidenti qeyd etdi ki, 30 il Azərbaycan torpaqları işğal altında qaldı, amma bu müddət ərzində dövlətlərin ərazi bütövlüyü prinsipi və yaxud qonşumuz Azərbaycanın ərazi bütövlüyü məsələsi mənim üçün qırmızı xəttdir ifadəsini İran istifadə etmədi. Ancaq nədənsə biz öz torpaqlarımızı işğaldan azad etdikdən sonra, ərazi bütövlüyümüzü bərpa etdikdən sonra İran Azərbaycana qarşı güc nümayiş etdirməyə başladı və dedi ki, Ermənistanın ərazi bütövlüyü mənim üçün qırmızı xəttdir. Onda çox haqlı bir sual yaranır. Təkcə bu sual bizim sual deyil. Eyni zamanda İranda yaşayan 40 milyonlu Azərbaycanın sualıdır ki, necə olur ki, iki qonşu ölkənin, iki regional ölkənin birinin ərazi bütövlüyü sizin üçün qırmızı xətt olur, digərinin iki olmur. Və nəyə görə Arazın sahilində güc nümayiş elətdirir? Bu kimə qarşıdır? Şübhəsiz ki, bu Azərbaycana qarşıdır. Ancaq Azərbaycan prezidenti qeyd etdi ki, biz də ona görə orada Arazın qırağında hərbi təlimlər keçirdik ki, biz İrandan qorxmuruq, siz bizi hədələyə bilməzsiniz. Üstəlik İranın davranışları Azərbaycana qarşı təcavüz niyyətində olan Ermənistanı da bu cür radikal hərəkətlərə həvəsləndirir. İranın hakim dairələrini Azərbaycanda gedən sosial-iqtisadi inkişaf, demokratik islahatlar qorxudur. Onlar Cənubi Azərbaycan əhalisinin də bu uğurlardan ruhlana biləcəyini düşünürlər. Bu səbəbdən də hər vəclə, hətta kəşfiyyat pozuculuq fəaliyyəti ilə Azərbaycandakı inkişaf prosesinə mane olmağa, ölkə daxili gərginlik yaratmağa çalışırlar. Hikmət Babaoğlu İranın orada yaşayan azərbaycanlılara qarşı belə davranmasının digər səbəbini isə ilkçiliklə izah edir. Böyük fars şovinizmi deyilən bir şovinizmi var. Bu da aryancılıqdan gəlir. İrkçilik həmişə olubdur İranda bu aryancılıq tərəfdarlarında. Onlar da hazırda İranda hakim mövqelərdə olduqlarına görə, başda Azərbaycan xalqı olmaqla digər xalqları şagili asimilyasiyaya məruz qoyurlar. Yəni, dili əlindən alınan xalq mütləq asimilyasiya olunacaqdır. Ona görə də bugün beynəlxalq hüquqda bütün xalqların bərabər hüququnun tanındığı bir vaxtda, hamının eyni zamanda din qarşısında, Allah qarşısında bütün bəndələrin bərabər olduğu bir vaxtda İran İslamı da öz şovinist maraqlarına alət edərək Arya irqinə aid olanları üstün irq hesab edir, digərlərini isə alt qrup hesab edir və onlara qarşı təzyiq aparır, onlara qarşı asimilyasiya siyasəti həyata keçirir.
Dünyanın başqa standartlarla, dəyərlərlə yaşadığı bir vaxtda İranın yürütdüyü bu siyasətin heç bir perspektivi yoxdur. Öz vətəndaşlarını ən adi insan haqlarından məhrum etməsi, nüvə silahı əldə etməyə çalışması, qonşu ölkələrin ərazisində qeyri-formal silahlı qruplar vasitəsilə onların daxili işlərinə müdaxilə etmək cəhdləri bu ölkəni artıq 40 ilə yaxındır ki, beynəlxalq sanksiyalarla üz-üzə qoyub. Bütün bunlar onu göstərir ki, İranın apardığı siyaset sivil dünya tarafından kabul olunmur. Ona göre de resmi Tehran dünyanın inkişaf tendensiyalarıyla ayaklaşmalı, öz arazisinde yaşayan bütün halkların ve milletlerin hüquqlarını tanımalı ve başka ülkelerin daxili işlerine karışmaktan imtina etmelidir. Eks təqdirde ülkede rejim değişikliği kaçılmaz olacak.